əziz tamaşaçılarımız, ailənizin xəzərində həkim işini izləyirsiniz və növbəti qonaqlarımızı təqdim etməzdən öncə istəyirəm geyimim üçün təşəkkürümü bildirim. Geyimim üçün Bülbül 28 ünvanında yerləşən Koko butikinə dərin təşəkkürümü bildirirəm. Xanımları 50%-dən bu arada sevindirir son günlər Koko butiki, sağ olsun. Və qonaqlarımız doğma Mediləndəndir, ona görə biz belə qərara gəldik ki, Elə dərhal studiyadan başlayaq yayımımıza. Belə ki, qonaqlarımız Mediləndə Hospitalın həkimləri, invaziv kardioloq, aritmoloq Fərid Əliyev və aritmoloq Tural Vəliyid. Və qeydim ki, Azərbaycan Kardioloq Cəmiyyətinin sədri Tibb Universitetinin Tədris Terapevtik Korpusunun kardioloq şöbəsinin müdürüdür. Bu, Fərid doktordur. Düzdürmə? Və həmçinin də Tural Vəliyev, aritmoloqumuz, aritmiya və alyans qurucu üzvüdür. Hər ikisi Mediləndə Hospitalda aritmologiya sahəsində konsultant həkim olaraq fəaliyyət göstərir. Ümumiyyətlə, aritmologiya yeni anlayışdır açığı. Niyə pozulur bizim ritmimiz, ürəyimizin ritmi? Əslində, tibbdə bəli, yeni bir anlayış sayıla bilər, amma yeni dediyimiz şey əslində 20 ilə yaxın, 20 ildən biraz daha çoxdur, var. Amma çox yavaş inkişaf edib, son illərdə çox sürətlənərək inkişaf edən bir sahə. Aritmologiya nədir? Əslində, hər biriniz ürəyin elektriki sistemini ilə maraqlanan bir sahədir. Kardiologiyanın bir alt sahəsidir. Ən mürəkkəb sahəsidir kardiologiyanın. Və ürəyin elektriki sistemində baş verən bütün anormallıqlarla məşğul olan bir sahədir. Yəni, anormal impuls təşəkkülündən keçində, anormal impulsların keçiriciliyindən və s. Şey kimi fikirləşində, evinizin elektrik sistemi pozulub, ya lampası yanmır, ya qıvılcımlanır, ya bir şey, yəni siz bir elektrik çağırırsınız. Təxmini başa düşəcəyiniz ildə, əslində, aritmolog budur. Ürəyin elektriki xəstəlikləri ilə maraqlanan bir sahədir aritmologiya. Yəni, bu ürəyin hissiyatına təsir verir, yoxsa sırf ritminə, işləməsinə, motor funksiyasına? Hər ikisinə təsir göstərir. Yəni, çünki maşınınızda da, məsələn, motor elektrik axını olmadan motorunuzu işlədə bilməzsiniz, düzdürmü? Yəni, motor, okey, benzinlə, yağla işləyir, amma əsr ilk qıvılcımı verən elektrik sistemi. Elektrik signaldır. O signal olmasa işləməz. Buna görə də ürəyimiz üçün də bu signal lazımdır. Bunun üçün də Mediləndə Hospitalın aritmologiya mərkəzi artıq var. Siz zəng edə bilərsiniz biz əziz tamaşaçılarımız 012-404-3115 nömrəsinə və ya SMS-lə suallarınızı həkim işi Instagram səhifəsində də ünvanlaya bilərsiniz. Ümumiyyətlə, bir insan necə bilə bilər onun ürəyinin ritmi pozulub, yoxsa yox? Hansı şikayətlər olur? Şikayətlər müxtəlif olur. Bu, təbii ki, aritmiyanın növündən asılıdır və yaxud da yanaşı gedən ürək xəstəlikləri ilə bağlıdır. Əgər bradikardiyalardırsa, yəni ürəyin ritmində azlıq varsa, çaşmazlıq varsa, ürək lazım olduğundan az sayda döyünürsə, təbii ki, burada əsas şikayətlər baş ərlənmə, zəiflik, tez yorulmalar olur. Belə pasiyentlər hətta bayılmalara da düşürlər, yəni huşlarını da belə itirə bilirlər. Təbii ki, bu ritmində pauzalar olduqda, O zaman bayılmalar da olur belə xəstələrdən. Yəni, əgər bradikardiya varsa, mütləq? Bradikardiya varsa, bu zaman əsasən zəifliklər olur. Qəfələtə belə zəifliklər gəlir. Fiziki naqoskalar zamanı zəiflik daha da artır. Çünki ürək lazımı qədər sürətlənə bilmir döyüntüləri. Təngi nəfəslik olur belə hallarda. Digər bir şikayətlər, əgər taxikardiya vardırsa, yəni döyüntülərin sayı çoxdursa, normadan çoxdursa və tutma şəklində olursa, bu zaman təbii ki, əsas pasiyentlər qeyd edir ki, bir çırpıntılar hiss edirlər ürəklərində. Çox vaxt o çırpıntılar hətta boğaz nahiyyəsində hiss edirlər. Bəzən deyirlər ki, sanki boğur məni döyüntü, ürəyim boğazımda döyünür, belə bir hissiyatlar yaşayırlar. Bunlar hamısı əsas bu döyüntülərlə bağlı şikayətlərdir. O zaman nədən də bu döyüntülər həmçinin baş gicərlənmə, baş ərlənmələrlə də müşahidə oluna bilir. Yəni, eyni zamanda bu döyüntülərdə bilir. Siz bayılma dediniz. Bu bayılmalar nədir? Yəni, nəzərdə tuturuz? Bayılma aslında nə deməkdir? Bayılma insanın huşunu itirməsi ilə birlikdə yıxılmalıdır. Yəni, ayaqda duran bir insan bayılmış ola bilməz. Yəni, mütləq bir pozisiyanızı itirmiş. Oturursunuzsa, yerə düşməlisiniz, ayaqdasınızsa, yəni yerə düşməlisiniz. Yəni, pozisiya itirməklə birlikdə olan huş itmələridir. Buna gətirib çıxardan ən vacib və ya təməl amil beynə qanın getməməsi sizin başa düşəcək, yəni insanların başa düşəcək dildə. Yəni, qan təzyiqi düşür, hər hansı bir səbəbə bağlıysa düşür və beynə kifayət qədər qan getmədiyi müddətcə Beyin qansız qalınca və hipoksik qalınca, oksigensiz qaldıqca insan huşunu itirir və bunun üçün saniyələr kifayətdir. Əslində, bir neçə saniyə olması kifayətdir. Bayılmalar budur və çox vaxtı... Səbəb, yəni bir tək bu... Xeyr, səbəb o deyil. O ana təməl gətirib hadisəyə çıxardan hadisədir. Amma
oraya beynə qan getməməsinin səbəbləri bir çox səbəbləri vardır. Məsələn, ən çox, ən sıx gəldiyimiz. İndi mən sizə başqa bir tərəfdən deyim. Əslində bizim ən çox belə ağrılı yerlərimizdən birisidir bu. Bu xəstələrin bayılma şikayəti ilə nevropatoloqlara müraciət etməsi. Bu ən başlıca bizim canal. Çünki bu həm çox gecikmiş diaqnozların ciddi gecikmələrinə, lazımsız mali xərclərə gətirib çıxardır. Çünki bayılmaya gətirib çıxaracaq nevrolojik bir xəstəlik yoxdur eləcək qədər azdır. Çox azdır. Bir saniyə, günün mesajını ötürək o zaman. Bayılma varsa kardiyologa müraciət etmək mütləq, lazımdır. İlkin olaraq kardiyologa müraciət etmək bayılma lazım. Bayılma varsa mütləq kardiyologa müraciət. Çünki biz nə edirik? Elektroensefalogramma, bəli, tamam. MRT, KT, MEG, bütün o müasirlərdən keçirik. Çox vaxtı, 2 sumka dərman. Hamısı çox vaxtı. Normal olur və nəticə olmur və xəstə bayılmana devam edir. Bayılmanın vacib bir xüsusiyyəti var, onun səbəblərini keçməmişdən əvvəl deyim. Bayılmış insan təkrar eyni insan olaraq oyanmalıdır. Yəni, heç bir nevrolojik bir defisit qalmamalıdır o insan. Nevrolojik bir defisit qalırsa, bəli, nevrolojik. Amma xəstə bayılmadan əvvəl necə idiysə, bayıldıqdan sonra da eyni şəkildə isə, əli ayağı tutur, gözü görür, danışır, eyni şəkildə işitməyində heç problem yoxsa, bu nevrolojik olma ehtimalı çox azdır. Yəni, burada daha çox kardioloji problemdir. Səbəbləri müxtəlifdir təbii ki. Az hallarda bu neyrovaskulyar bir xəstəliklər ola bilər. Hansı ki, beyin qan dövranının pozulması ilə müşahidə olunur. O, həm də bayılmalara gətirib çıxardır. Daha çox kardiogen səbəblər var. Kardiogen səbəblərin içində böyük bir hissəsini məhz aritmiyalar tutur, ürəyin ritm pozulmaları tutur. Digər bir hissəsini isə təbii ki, obstruksiyalar vardır. Hansı ki, ürək qanı qova bilmir və bu halda da bayılmalar olur. Bizim üçün daha önəmli, yəni aritmogen mənşəli bir bayılmalardır ki, bunların əsas səbəbləri bradikardiyalar, sinus arestlər və yaxud da AV düyün blokları, müxtəlif səhədən AV düyün blokadalardır ki, ritmdə pauzalar olur, 3 saniyədən çox pauzalar olur və bu hər pauza olduqda sanki ürək dayanır və bu zaman beynə qan getmədiyi üçün bayılmalar olur. Belə pasiyentlər öncədən hiss edirlər ki, halları pisləşir, biraz təzyiqləri düşür, baş əllənmələrlə başlayır, hətta ürək bulanma olur, zəiflik gəlir və huşlarını itirirlər. Əsas, yəni, aritmogen səbəblərlə də bağlı olan belə bir bayılmalar mövcuddur. Doktor, bizim bir işçimiz var. Nə vaxt soruşursa necəsən, deyir, ürəyim 200-250 vurur. Mənə dedilər ki, Fərid doktorun yanına get. Əgər belə ritm pozulunluğu varsa, deyək ki, belə sürətli döyünürsə ürək, yəni, bu ola bilərmi davamlı olaraq bu şəkildə olsun, puls nəbz 200-250 vursun və yaxud belə bir patisi, belə şikayəti olan, döyüntüsü olan xəstələr nə etməlidirlər? İndi belə deyim, sizə də devamlı 200-250 olan nəbzi olan bir insan əslində çox uzun bir neçə gün, maksimum bir neçə, bəlkə bir həftə, bəlkə 10 gün norm yaşaya bilər. Çox vaxtı bunlar təcili bir şəkildə xəstəxanaya müraciət edirlər. Çünki bunların bəzi növlərinin qəflət ölümlə sonuçlanma ehtimalları az deyil. Amma əsr bunları gətirib çıxardan səbəb 250 vuran ürəyin yorulması, ürək çatışmazlığına gətirib çıxması. Yəni, devamlı qaçan bir atı fikirləşin və heç su vermirsiniz, yemək vermirsiniz. Yəni, devamlı qaçır. Yox, su içir, yemək də yeyir. Yox, onu demirəm. Nuş olsun, sağ olsun. Amma ürək üçün elə deyil. Ürək sizin dincəlidir, sadəcə bir periodda dincəlir. Bir neçə milisaniyədə dincəlir və işləyir. Onun üçün elə deyil. Yəni, bu döyüntüsü olan insanlar ilk öncə nə etməlidir? İndi döyüntüsü olan insanlar öncəsində bir kardiyologa müraciət etməlidir. Mümkündürsə, aritmiya təcrübəsi olan bir kardiyologa müraciət etsələr daha məsləhətdir. Və biz bu tip hallarda xəstələrin şikayətlərini ortaya çıxardırıq və doğrudan da tipik aritmogenik səbəbləri sadəcə xəstə ilə danışaraqdan da ortaya çıxarda bilirik. Və onu ortaya qoyduğumuz zaman onların bir-bir özünə aid müalicəsi fərqlidir, bir az sonra danışılacaq bunlar. Ona xəstəliyə aid özəl müalicəsini, artıq operativ müalicəmi, dərman müalicəsimi, başqa bir şeymi, ona görə təyin edirik. Deyək ki, ritm pozğunluğu olan bir insan, belə döyüntü tutması olan bir insan, rağ olsun. Deyək ki, mən gəldim sizin yanınıza ki, belə bir şikayətim var. Məni nə gözləyir? Gəldim, Medizilənd Hospital, çox gözəl, xoş gəlmişsiniz, məni çox gözəl qarşıladılar, Antituxam da burada işləyir, laf yaxşı.
Çox gözəl qarşıladı və orada gördüm yazılıb Aritmologiya Alyansı. Nə gözəl, bu mənim üçün yenilikdir. Mən orada nə gözləyir? Belə deyim sizə, əslində çox belə şey də pis danışmaq olmasın, amma siz hələm də o şikayətlərlə müraciət edə bilərsiniz həyatınızın bir sonraki mərhələlərində. Çünki hətta bəzi anadan gəlmə ritm pozğunluqlarının bəzi anadan gəlmə səbəbləri belə 30'lu, 40'lı, 50'li, 60'lı yaşlarda ilk dəfə qarşımıza çıxa bilirlər. Onun üçün heç kəs mən də daxil sigortalanmayıb bu səbəblərdən. Ondan ötürü bu tip döyüntü tutmaları olan insan, əslində bu döyüntü tutmalarının bir çoxunun radikal müalicəsi vardır. Və aritmologiya sahəsi kardiologiya içində yeganə sahədir ki, biz xəstələri tamamən yaxşılaşdırıb göndəririk. Bir daha xəstəxanaya gəlməyin deyirik. Yəni, o qədər radikal müalicəsi olan, çünki radikal müalicə kardiologiya içində və ürək damar xəstələri içində çox azdır. Xroniki xəstələrin çoxu xroniki hala dönüşür. Amma aritmologiya sahəsi elədir ki, tamamən yaxşılaşdırıb evə göndərirsiniz və xəstəyə bir şey demə lüksuna sahibsiniz ki, bir daha xəstəxanaya gəlmə bu səbəblə. Yəni, bu çox böyük bir şeydir. Yəni, bizim əsl məqsədimiz xəstəni xəstəxanadan uzaq tutmaq. Yəni, çünki xəstəni xəstəxanadan uzaq tutmanız xəstənin həyat keyfiyyətini çox ciddi artdırır. Biri var, düşünsən, fikirləşin siz, o dediyiniz yoldaş devamlı xəstəxanaya müraciət edir, həkim-həkim gəzir. Bu dərman vurur, bu dərman vurur, o tutmalar həyat keyfiyyəti pozdur artıq. Heç yana gedə bilmir, normal sosial həyatında problemlər ortaya çıxmağa başlayır, işdə problemlər çıxmağa başlayır, ailədə problemlər çıxmağa başlayır. Bunu yaşadığı, gördüyümüz üçün onun üçün deyirəm. Onun üçün bunlar çox vacibdir. Vaxtında müraciət çox önəmlidir. Aydındır. Bəs belə deyək, bu ritm pozulması nə dərəcə təhlükəlidir? İndi mənim kabinetim bu aritmologiya mərkəzinin üzbəyüzdür. Mən rahat çatdıracam özümü ora. Bəs başqa deyək, vaxtında çatdıra bilməyənlər üçün özünün həkimə necə təhlükələri var bu ritm pozulmasının? Bu ritm pozulmasının təhlükəli olanları da var, olmayanları da var. Məsəl üçün, hansısa bir qulaqçıq eksistensiyası az sayda olan və yaxud aşağı qırada çala bir mədəcə eksistensiyası yanaşı ürək xəstəliyi yoxdursa, bu belə də qorxulu deyil. Sayı da çox deyilsə, çox narad etmişsə, yəni bunlar qorxulu deyil. Lakin çox təhlükəli olan, həyatı təhlükəli olan digər bir aritmiyalar vardır. Hətta bəziləri onların gizli keçir. Misal üçün, qulaqların səyirici aritmiyasını deyək. Onlar, bəzən pasiyentlər üçün onları hiss eləmirlər. Sadəcə, irregular bir, nizamsız bir, müntəzəm olmayan bir ritmləri olur onların. Bu zaman qulaqçıqlarda yığılma, orqanizə olunmuş bir yığılma olmadığı üçün qan durğunluğu olur və orada tromblar əmələ gəlir. Sonra o tromblar ürəyi tərk edib, tutaq ki, bir beynə gedib çıxır və oranı tutur və insult keçirilir. Bu, təhlükəli bir anı odur ki, çox belə geniş bir insultlar verə bilir belə aritmiyalar. Və yaxud da dediyiniz kimi o davamlı döyüntüsü olan bir xəstələrdə ürək get-gedə sıradan çıxmağa başlar. Çünki davamlı olaraq o yüklə işləyir. Ürək dincəlmir və daimi o naqruzkada işləyir, o yüklə işləyir deyən. Get-gedə kameraları böyüyür, klapanların ölçüləri dəyişir, klapan çaşılmazlığı olur. Dolayısıyla bu yeni aritmiyaların qoşulmasına səbəb olur. Və proses biraz daha dərinləşir. Daha da dərinləşir. Mən özür istəyirəm, bizim telefon xəttində tamaşaçımız var. Ərastun müəllim də dedilər. Alo. Salam, mələyəkim. Hər vaxtınız xeyir olsun, Ərastun müəllim. Buyurun, sualınızı eşidək. Həkimlərinizə də salam deyirəm. Əleyküm, salam. Bir dənə sualım var həkimlərə. Mən özüm də həkiməm. Belə bir xəstə rast gəlir. Qulağımızın aşağı səsindən çıxan ritm pozğunluğu. Belə hallarda biz nə eləməliyik? Neçə yaşındadır xəstə? Xəstə cavandı, hadəsə 23-24 yaşında. Heç bir şikayəti yoxdur yəqin ki? Yox, deyir, arada təqişmə olur, ürək döyüntüm olur, narahatlıq verir. Aydındır. Aydındır sualınız. Təşəkkür edirik Ərastun müəllim zənginiz üçün. Buyurun, cavablandıraq. Ya, bu tip çox halda, onun üçün yaşını soruşdum. Bunlar çox cavan insanlarda görülən bir ritm. Pozğunluğu da demək əslində, bu bir xəstəlik deyil, bunu bir xəstəlik olaraq qəbul eləmirik. Xüsusi bir müalicəsizliyə ehtiyac olmur. Çox vaxtda şikayətlər bu deyilən durumla çox əlaqəsiz olur. Ondan ötürü bunlar yaş keçdikcə, bu əslində bədənin vaqal tonusunun artmış olduğunun bir göstəricisidir. Onun üçün çox vaxtda altdan hər hansı bir xəstəlik çıxmır. Nadirən ürəyin impuls çıxardan sinus mərkəzinin zəifliyi sindromu altından çıxa bilər bu tip xəstələrin. Amma təbii xəstəni görmək və s. danış. Çox vaxtda, amma zərərsizdir. Aydındır. Əziz tamaşaçılar, əlaqə nömrəmizi xatırladım. Şəhər telefonlarının 404-31-15 nömrəsinə zəng edə bilərsiniz və ya həkim işi Instagram səhifəsində də suallarınızı ünvanlaya bilərsiniz. Və bir xanım yazıb bizə. Tutu xanım, mənim anamda var ritm pozulması. Həkim paroksizmal tahikardiya diaqnozu qoyub. 2-3 aydan bir təzyiqi düşür aşağı və ürək aşağı və ürək başlayır tez-tez döyməyə və 1-2 saat davam edir. Bunun müalicəsi varmı, yoxsa əməliyyat lazımdır?
Yəni, əməliyyat əslində dediyimiz şey, bu əməliyyat deyil, açıq əməliyyat deyil bunlar. Bunlar qapalı üsulla aparılan. Çox vaxtı, yəni sadəcə kiçik bir dəlikdən, qasıq bölgəsindən girilərək icra olunan, təxmini bir saat radilərində çəkən, yəni maksimum və xəstəni eyni günün axşama evə yola saldığımız proseduralardır. Yəni, buna əməliyyat, bunu nəzərdə tuturdularsa, bəli, amma açıq bir əməliyyat və s. lazım deyil. Bunlar çox kiçik, yəni... Muayenə kimidir, manipulasiya kimidir? Muayenə deyil, kateter daxil olunur, ürəyin içində və s. bunların hamısı olur, amma... Anju kimi? Giriş şəkli anju kimi, amma deyir, içərdəki hadisələr tamamən elektriki sistemimi ilgiləndirən hadisi işlər görülür. Xəstənin onsuz ancaq o giriş məqamı maraqlandırır. Giriş şeyi maraqlandırır və təxmin edəyim ki, aktiv prosedur əslində 15-20 dəqiqə radilərində çəkir. Biz sadəcə orada göz duyuruq, təkrar elədikdən sonra göz duyuruq, kontrol edirik. Müşahidə edirsiniz. Bütün hamısı bir saat radilərində çəkir prosedur. Yəni xəstə yatmır, ayıq uçlar. Xeyr, ayıq sadəcə qasıq bölgəsi keydirmiş. Diş həkimdə necə gedirsiniz? Keydirsə, eyni şəkildə keydirmiş. Məncə bu qədər şikayətlər üçün bir saat dözmək olar bu şeylərə. Bu manipulyasiyalara və diaqnoz, ümumiyyətlə ritm pozulmasının diaqnozu necə qoyulur? Ritm pozulmalarının diaqnozu müxtəlif vasitələrlə qoyulur. Təbii ki, əgər əlimizin altında heç bir şey yoxdursa, birinci elə nəbzi tutmaqla, periferik arteriyalarda, damarların üzərində nəbzi tutmaqla da müəyyən qədər artıq diaqnoz qoymaq olur. Ən əsası birinci kardioqrama çəkmək lazımdır təbii ki. Əfsus olsun ki, bəzən aritmiyalar tutma şəkilli olduğu üçün müraciət etdiyi anda artıq olmur o aritmiyası və kardioqramaya da düşməyə bilər. Belə hal üçün Holter müayinəsi vardır, sutkalıq, 2 sutkalıq. Eyni ilə kardioqramadır, bir cihazı üzərində gəzdirir pasiyent 1 sutka ərzində və bütün ürəkdə baş verən o ritm pozulmaları hamısı qeydə alınır və sonra biz onları hamısını izləyib, baxıb diaqnozu daha dəqiq qoya bilirik. Təbii ki, burada ürəyin ümumi digər müayinələri də önəmlidir. Ən əsas diaqnostikada çox önəmli bir məsələ, məsələn, biz aritmiyaları görmədikdə, ancaq pasiyentlə təkid etdikdə ki, məndə tutma şəkli döyüntülər olur, biz elektrofizioloji müayinə edirik. Bu, həmçinin əməliyyatın başlanğıcında olan bir prosedurdur. Yəni, biz müalicə etməzdən, başlamazdan qalıb elektrofizioloji müayinə edirik. Elektrodları Fərid doktor dediyi kimi damarlardan yeridirik ürəyə, orada müxtəlif bizə lazım olan pozisiyalara qoyuruq və o pozisiyalardan müxtəlif proqramları döyüntülər veririk. Ümumiyyətlə, bütün elektrofizioloji bir statusunu araşdırırıq ürəyin. Çünki bəzən olur ki, paralel bir neçə aritmiyada müşahidə oluna bilir. Kəmalə xanım telefon xəttindədir və siz tamaşaçılar qeyd edim ki, bizim qonaqlarımız Mediland Hospitalın dəyərli həkimləridir və Fərid Əliyev doçentdir, Tibb Universitetinin Tədris Terapevtik Korpusunun Kardiologiya Şöbəsinin müdürüdür və Azərbaycanda Aritmiya Alyansının qurucusudur. Digər qonağımız isə Tural Vəliyevdir, doktor Tural da aritmologdur və Aritmiya Alyansının qurucu üzvüdür. Hər ikisi Mediland Hospitalın aritmologiya sahəsində konsultant həkim olaraq fəaliyyət göstərir. Mən hər zaman deyirəm ki, bir həkimi xəstəsinin məmnuniyyəti qədər başqa heç nə xoşbəxt edə bilməz. Kəmalə xanım. Kəmalə xanım, buyurun. Bəli, bəli. Eşidirik sizi. Alo. Bəli, bəli, siz bizə Rusiyadan zəng qurmusunuz. Bəli, bəli, mən Fərid həkimə, təşəkkür bildirirəm. Mən yoldaşımı sağaltdığı üçün ona görə gördüm mən onu. Təşəkkür edirəm. Biz Rusiyadan gəlmişdik onun yanına. Mən yoldaşımı sağaltdı. Rusu təşəkkür eləmək istəyirəm. Şokoterapi elədi. Döyüntü bizdə yoldaşımda çox idi. 170-180 Çox sağ olun, Kəmalə xanım. Biz təşəkkür edirik, Kəmalə xanım. Əziyyət çəkdiniz və Rusiyadan bizə canlı bağlantı qurdunuz. Təşəkkür etdiniz. Buna görə mən girişdə dedim ki, hər həkimi ən məmnun salan məqam xəstələrinin ondan razı olmasıdır. Və qayıdaq ritm pozulmasına. Müalicəsi var, artıq bilirik. Müalicəsi var. Ritm pozulmasına, dediyim ki, burada iki ana qrupda bölür ritm pozulmalarını. Yavaşlamalar və sürətlənmələr. Yavaşlamalarda tədbiq elədiyimiz əslində sadəcə ürək daxili stimulasiya verən cihazlardır. Kardiostimulator olaraq xalq arasında bilinən. Bunlar da çox sadə sayıla biləcək proseduralardır. Fəsad riski çox-çox minimaldır. Ürəyə 2, 1, 2 və ya 3 xəstənin ehtiyacına görə elektrod yeridilir bir vena, körpücük altı vena vasitəsilə. Və cihaz da buradakı döş əzələsinin altına yerləşdirilir. Kardiostimulatorlar 50 köpüydən 2 dəfə qalın
cihazlardır. O kadar elə bilim deyir qiymət 50 qəpiydi. Yox, 50 qəpiyi ölçüsü, 2 dəfə qalın, ondan 2 dəfə qalın cihazlar kimi fikirləşin. Təxmini o, yenə xəstələr maksimum bir gün xəstəxanada yatırlar, kiçik kəsilər olur, 2-3 cm, onu da tikişsiz bir şəkildə, yəni tikişi olmur, çox da izi də çox anormal bir qalmır. Bu kardiyo simulatordan qoyulduqdan sonra, nə qədər sonra onlar normal iş həyatına qayıda bilirlər? Yəni 2-3 gün sonra normal işinə qayıda bilərlər. Sadəcə biz özəlliklə bəzi xəstə qruplarında defibrilator qoyduğumuz bu şok verici cihazlar qoyduğumuz xəstələrə ilk bir ay bəzi xəstələrdə maşını sürürsə onu sürməməsini tövsiyə edirik. Şikən arxasında olmamasını tövsiyə edirik. Şikən arxasında olmasın, bəli. Ondan başqa çox bir məhdudiyyətimiz yoxdur. Fiziki məhdudiyyətlər var təbii bu xəstələrdə. Profesional idmançı olma mərhələsində bunlar ortaya. Amma xəstələrin çox yaşlı bir nəsil olduğu üçün onların profesional idmançı olma şansları yoxdur. Yaş məhdudiyyəti varmı? Xeyr, heç bir yaş məhdudiyyəti yoxdur. Çünki elə ritim pozğunluqların bəziləri həyatın ilk günündən başlayır və çox həyatı təhdid edirlər və həyatın son günlərində də olur və həyatı gələ təhdid edirlər. Onun üçün təhdid edən ritim pozğunluqlarında yaş məhdudiyyəti yoxdur, cihaz implantasiyasında yaş məhdudiyyəti yoxdur, xəstəni həyatda saxlamaq üçün hər cürə müdaxilələr icra olunur. Sürətli ritim pozulmalarında da ablatsiya dediyimiz, əslində bizim qasıq bölgəsindən girdiyimiz və anormal ocağı ürəyin içində tapıb o bölgəyə radio dalğaları ilə destruksiya elədiyimiz, xalqın başa düşəcəyimizi yandıralaq ləvv elədiyimiz metodlar vardır, ablatsiya deyilir ona. Əlavə bəzi üsullar vardır, eksperimental icra elədiyimiz və s. Amma onlardan burada danışmayaq, əsil olunan proseduralar bunlardır. Aydındır. Yəni, yaş məhdudiyyəti yoxdur, prosedur bir saat zaman alır. O xəstənin dediyi diaqnozdan bəli, amma elə diaqnozlar var ki, 4-5-6 saat zaman alır. Yəni, belə də bir gün. Ağır, yox, prosedura olaraq bəzi, çox ağır proseduralarımız da var, biz bunları belə yüngül danışırıq, amma elə deyil, bəzi xəstələrdə çox uzun proseduralar, uzun müddətlər lazım olur. Amma ümumiyyətlə, çox vaxtı, bir saat, saat yarım radələrində bunların çox önəmli olur. Və həyat keyfiyyətinə də çox yüksək səviyyədə təsir edir. Bəli, özəlliklə, altda yatan bir ürək, orqanik bir ürək xəstəliyi yoxdursa və ya ritim pozğunluğundan bağlı bir ürək xəstəliyi yoxdursa, xəstələr tamamilə normal həyatlarına geri qayıdırlar. Tamamilə normal həyatlarına. Əks göstəriş varmı? Xeyr. Heç bir əks göstəriş yoxdur. Yəni, əgər o sırada xəstənin xüsusi yandaş xəstəlikləri və s. O da, belə deyim də, çox qanama diatezi var xəstənin. Xəstə bir laxtalanma sistemində pozulma var və qanıyır devamlı. O xəstəyə təbii ki, icra olunmaz. Və ya giriş yerlərində, bizim girəcəyimiz yerlərdə aktiv infeksiya varsa, o da çox nadirdir, yəni bütün yerlərdə, hər tərəfdə infeksiya olması, dəridə və s. O çox vaxtı məhdudiyyət yox deyiləcəyə qədər azdır. Aydındır. Və bizim son 2 dəqiqəmiz var. Necə oldu ki, siz belə aritmiya alyansı qurdunuz? Bu birdən ortaya çıxan fikir idi. Aslında çünki ölkədə bu aritmologiya sayəsində fəaliyyət göstərən həkim sayısı çox məhduddur. Yəni, bir əlin 5 barmağını keçməz. Və bunların hamısı əslində bir-biri ilə əlaqəli olmalarına baxmayaraq fərqli yerlərdə işləyib. Bəzən bəzi xəstələrdə hər birimizin hiss elədiyi ki, əlavə bir konsultasiya ehtiyacımız olur, bir-birinə məsləhətləşmə və s. və ilə xəstələr. Onun üçün buradan yola çıxaraq, çünki bu insanların hamısı da bir-birinə çox pozitiv münasibət içindədir. Belə bir birləşmə alyansı olaraq quraq. Bu, həm xəstələr cəhətindən çox müsbət nəticələnəcək deyə fikirləşirik. Həm də bizim bir-birimizdən komanda işi olur. Komanda işi, bir ilhamlanaraq daha gözəl işlər görə biləcəyimizi, daha çox tək başına bir yerdə işləyərkən, yox, daha çox arxanda başqa birisində olduğunu bilərəkdən işləmək daha rahatdır hər bir həkim üçün. Normal bu cərrahi şeylərdə məşğul olan həkimlər bunu bilərlər, başa düşərlər nə demək istədiyimi. Çünki bir komanda olaraq işlədiyiniz zaman daha rahat olursunuz həmişin. Təbii ki, və mən çox sağ olun ki, varsınız. Çox sağ olun ki, bizimsiz, Azərbaycandasınız və Allah sizin kimi həkimləri səhiyyəmizə çox görməsin. Bizim neçə dəqiqə vaxtımız var, mən son bir dəqiqəmiz var. Tamaşaçı yazıb bizə. Həkimə bir sual var, mən gecə yatanda ürəyimdə dəhşətli dərəcədə döyüntü olur və elə bir ürəyim ağzımdan çıxacaq, bunun səbəbini bilmək istəyirəm. Bunun səbəbi yəqin ki, elə dediyi kimi döyüntülərdir, bir tutma şəkildə döyüntülər olur. Belə pasiyentə məsləhət görür ki, müraciət eləsin aritmologa və ən azı bir Holter müayinəsində biz o pristupu, yəni o tutmanın özünü bir qeydiyyata alacaq və dokumentləşdirilmiş şəkildə tam diaqnozu qoya biləcəyik. Çox güman ki, hansısa bir mədə yüzüsü bir təhqiqəciyadır.
və xüsusən də axşam bu gecə vaxtlarında başlayır tur. Müraciət etsin, onun diaqnozunu vurur. Ən azından olmadığı da yoxdursa, bir də göstərilsin ki, yoxdur, xəstə rahatlatırsın. Problem var, yoxsa yoxdur. Aydındır, mən sizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Əziz tamaşaçılarımız, bu həftənin son həkim işini izlədiniz. Ailənizin Xəzəri sizi çox sevir, siz də ailənizin Xəzərini sevin. Həftə içi 5 gün saat 14:25-dən etibarən həkimlər bu studiyada iş başında olur. Sizin də hər hansı bir sağlamlıq probleminiz varsa, bizə tam əminliklə güvənə bilərsiniz. Sağlamlığınızı sağlam ikən qoruyun, salamat qalın.